Mən düşünürəm ki, Azərbaycan devləti artıq, yəni bu yaşdır da, 30 illik bir dövrdür. 2 yaşında, 3 yaşında, 5 yaşındakı devletimiz kimi davranmır. Artıq 30 yaş, 30 yaş müəyyən bir, nə gəncdir, nə yaşlı. Çox enerjikdir, amma verdiyi reflekslər daha yetkinliyə daha yaxındır. Düşünürəm ki, devlet artıq, belə deyək də, normallaşır, reflekslərin daha normal verməyə başlayır. Daha normal verməyə başlayır. Bu normallığın ən ağırlı prosesi siyasi və idari istiqamətdədir. Mən ümid edirəm ki, bunlar olacaq. Bir də mənim özümün bənzətmən var. Düşünürəm ki, ola bilər ki, cənab prezident Türkiyədə, Sabahəyə də çox yaxşı bilir, Türkiyədə 1945-46 və 50-ci illər. 50-ci illərdəki demokratik transition dövrü, yəni siyasi arenada və inzibati arada islahatlar olan İsmət Ünönü, rəhmətli İsmət Ünönünün atdığı addımlar. Bəlkə önümüzdəki dönəmdə Türkiyə-Azərbaycan strateji münasibətlərini, cənab Erdoğanla cənab prezident arasındakı o münasibətləri də nəzərə alaraq düşünürəm ki, ola bilsin ki, bu istiqamətdə biz önümüzdəki dönəmdə nə tər ki, qara, bir cümləyə bitirim, ondan sonra üzr istəyirəm rəsmələyəm. Düşünürəm ki, biz necə ki, Qarabağ müharibəsində cənab prezidentin həqiqətən cəmiyyətin ürəyindən gələn mesajlarını hamımızın obyektiv baxımdan, müxalifət və iqtidardan çoxmaq nə gözəl dedi, nə gözəl elədi, onu necə hissiyyatla gördüksə Qarabağ siyasətində. Düzü, çox gözlədiyimiz bir şey deyildi, mən səmimi deyim başda, çox gözlədiyimiz bir şey deyildi. Onu necə görürsə, düşünürəm ki, önümüzdəki dönəmdə bunu da görə bilərik. Mən əsası ümid bəsləyirəm ki, onu da görəcəyik. Mütləq, referendum olacaq. İsa bəy dedik, referendum olacaq. Düşünürəm ki, mütləq proporsional seçki sistemi qaytarılacaq. Yerli idarə etmə orqanlarında struktur islahatları mütləq olacaq. Onu hər kəs başa düşür ki, artıq keçmiş icra hakimiyyəti orqanları öz səlahiyyətlərini kifayət qədər yerinə yetirə bilmirlər. Və o sistem artıq arxivə keçməlidir. Və hesab edirəm ki, bu regional xüsusi qanuna da əlavələr dəyişiklik elədik. Prezidentin xüsusi nümayəndələri yerlərdə olacaq. Hesab edirəm, müstəqil balansa sahib olan bir nümayəndələr olacaq. İndiki ki, məsələn, icra hakimiyyətlərinin heç birisi ciddi islahatlar qurulacaq. Qeydə alıb, yaddaşda saxlayan bir ildən, iki ildən, üç ildən sonra qaydar. Nəsbə məlumatlarında təzadır. İnşallah çox yaxın bir ildə olacaq. Bir təklifi də misalca verim. Mən bir də düşünürəm ki, təklif kimi. Düşünürəm ki, prezidentin xüsusi nümayəndəsi şeyi xoş niyyətlə planlanan bir şeydir, amma mən çox funksional olacağını düşünmürəm açıqçası. Çünki çox qarışıq bir sistemdir. Mən açıqçası Azərbaycan inzibati sisteminin vilayət sisteminə dönməsi və prezidentin xüsusi nümayəndəsi istifadə etmək baxımından çox uyğun deyil. Vali ənənəsinin Azərbaycana gətirilməsi gərəkdiyini çox doğru düşünürəm, çox faydalı olacağını düşünürəm. Vilayət, vali... Analoji bir struktur olacaq. Vilayət və vali. Çünki bələdiyələrin çox kəskin şəkildə aşağı salınacaq sayı. Çünki Azərbaycan kimi ölkədə 5000, 3000, 3500-dən yuxarı bələdiyə var. O qədər ehtiyac yoxdur. Lazımdır, haradasa bir 300 bələdiyəyə ehtiyac var. İsveçdə yeri gəlmişkən 270 bələdiyə var cəmisə. Bəli, biz ədalət... Və maliyyə, kommunal təsarifat xarakterli bütün məsələlərlə bələdiyə ilə məşğul olacaq.